Son günlər Azərbaycan ordusunun keçirdiyi lokal xarakterli antiterror əməliyyatlarında Azərbaycan polisinin də fəal iştirak etdiyinin şahidi olduq və xüsus olaraq bunu qeyd etmək istəyirəm ki, mən Daxili İşlər Nazirliyi yanında İctimai Şuranın üzvü kimi bu prosesi çox yaxından izlədim və Azərbaycan polisinin, Daxili İşlər Nazirliyinin, daxili qoşunlarının, hərbi qulluqçularının göstərdiyi fədakarlığı, xidməti biz bəzi videolarda, bəzi kadrlarda gördük və bugün də ermənilərin özlərinin paylaşdığı videolardan gördük ki, artıq Azərbaycan polisi Xankəndi şəhərinə daxil olub və postpatrol xidmətini orada həyata keçirir. Bərabaşdan bildirim ki, əməliyyatın başladığı ilk günlərdə Azərbaycan polisi də hərbiçilərimizlə bərabər əməliyyatlarda iştirak edib, necə ki, 2-ci Qarabağ savaşında bu fədakarlığı göstərdilər, bu rəşadəti göstərdilər və Daxili İşlər Nazirliyinin də xeyli şəhidi qazisi oldu və bu əməliyyatlarda da, Qarabağda keçirilən lokal xarakterli əməliyyatlarda da Daxili İşlər Nazirliyinin 12 əməkdaşı şəhidlik zirvəsindən uzalıb, eyni zamanda onlarla yaralısı var. Və bugün həmin ərazilərdə artıq post-patrol xidmət olaraq təşkil olunur və polis əməkdaşları həmin ərazilərdə xidmət göstərirlər. Mənim şəxsən tanıdığım çoxlu sayda polis zabitləri, polis nəfərləri həmin ərazilərdə xidmətdədirlər. Hərbiçilərimizin gördüyü işlərin davamını onlar gətirirlər. Onlar orada Azərbaycanın erməni əsilli vətəndaşları ilə danışıqlar aparırlar, onlara yardımlar göstərirlər və bunlar hansı xüsus olaraq qeyd edilməlidir. Mən sadəcə öz adımdan həmin ərazidə xidmət aparan polis əməkdaşlarına uğur arzulayıram. Şəhidlərimizə Allahdan rəhmət diləyirəm, qazilərimizə şəfalar diləyirəm və hesab edirəm ki, bundan sonra hər birimiz son dərəcə diqqətli olmalıyıq. Həmin ərazilərə daxil olmaq istəyən, şəkil çəkdirmək istəyən, nəsə bir görüntü əldə etmək istəyən bəlkə də yüzlərlə vətəndaşımız, minlərlə vətəndaşımız var, bəlkə də milyonlar ora bu dəqiqə axışmaq istəyir. Amma xahiş edirəm ki, polisin fəaliyyətinə əngəl törətməyək, çünki orada görüləsi işlər çoxdur. Orada yəqin ki, bundan sonra ev-ev, küçə-küçə, hamısı, bütün obyektlər, ticarət köşkləri, hamısı bir-bir yoxlanılmalıdır. Polisin əsas ağır işi hələ bundan sonra başlayır. Çünki qarşımızdakı düşməndir, hiləgər düşməndir. Belə deyək də, pusqu qura bilərlər, minalar qururlar, sürpriz minalar. Birini açırsan, digəri farklıyır. Evlərə belə bunu qoya bilərlər. Evlərdə yaşlı insanların arxasında belə əli silahlı gizlənə bilərlər. Onlardan yəni biz hər sifət görmüşük və bunu da edəcəklərindən heç kim sığortalanmayıb. Ona görə polisin fəaliyyətində əngəl törətməyək, onlara dəstək olaq və onlar bu işin tamamını başa çatdırsınlar ki, sonra biz o tarixi torpaqlarımıza rahat şəkildə qayıda bilək.